Bloger Mehman Hüseynovun məhkəmə prosesi sona çatıb. Videobloger 200 manat cərimə müqabilində azadlığa buraxılıb. Mehman Hüseynov bölmədə olarkən müxtəlif işgəncələrə, təhqirlərə məruz qaldığını iddia edir. Yumur əski ilə bağlayıb, gözümə torba keçib, heç nə görməmişdim. Bu vəziyyətdə, yəni aşağı vəziyyətdə məni harası aparırlar, bilməm ara. Amma mən hiss elədim ki, mənim burnumdan qan axır. Qan axanda mən nəfəs alan bilmirdim maşında. Çünki mənim ağzımı yummuşlar, gözümü bağlamışlar. Nəfəs alamırdım. Onlar da mən bilirdim ki, gözləyirdilər ki, mən onlara deyim ki, biraz nəfəs, yəni ağzım açsın, mən nəfəs alam. Ağzım qurumuşdu. Mən onlara müraciət eləmədim ki, mənim ağzım açasınız. Mən bu baldanlarımın parçasını tüpürcəklə yaşlayırdım ki, dodaqlarım bir yaş olsun. Mən apardılar, 4 saat mənim başımda torba var, ola. Aşağı vəziyyətdə 10 nəfər bilməm, kimsə deyirdi, ay bunun. Bir, yox, 8, orada bir çoxu mənə deyirdi ki, Mehman, biz çox üzü istəyirik. Sən kimi olmadıq, amma biz 500 manatın məcburuq ki, bugün bu hərəkət eləyək. Bəli, onlar mənə, Facebookda mənə... Facebook-a girəmiyiblər, bir dəyə. Onlar hətta sancağa girib, mənim profilinə, öz profilinə baxırdılar videoya. Onlar videoma baxırdılar. Onlar videoma baxırdılar. Onlar mənim videoma baxırdılar. Onlar baxdısa mən fəxr eləyirdim ki, dəstə, quldur dəstəsi mənim videoma baxıb. Mənimlə fəxr edir. Bir dəyə. Onlar videonu baxdıqca, onlar göyə mənə alcatmaq istəyirlər. Bu nətər edirsən. Boşa, elə oldu ki. Hüsnü, aşağıda boş oldun buranın ucu. Tüstan gəlir, vaxtımız yoxdur. Tüstan arxadan gəlir, bundan tüstan gəlir. Ondan tüstan gəlir. Ya, hər şeyləm aşağıda düşən aşağıda. Mən 3 saat başıma aşağı torbağa vəziyyətdə. Boşaldın buranı, sonra gəlmək dirimi verəm. Boşaltmışım, daha ara geçsin, boşaltmışım. Ben gözümünü vermişim. Məhkəmə ləyəsidir, elə gəlir sizə alın. Geçin, orada bir dirimi verin. Onlar mənə 3 saat. Bir dəyə də. Bir dəyə də. Bəstirin ha. 2 kəmək. Sən Mehmet Söldürüm.